Zaqatalada narkotik vasitələrin satışı ilə məşğul olan xarici ölkə vətəndaşı, əvvəllər də narkotik vasitələrin satışı ilə məşğul olduğu üçün məhkum olunmuş, Bakı şəhərində müvəqqəti yaşayan Emil Mamedov saxlanılıb. Şəxs axtarış zamanı ondan psixotrop maddə olan metamfetamin aşkarlanıb. Saxlanılan şəxsin idarə etdiyi Mercedes markalı nəqliyyat vasitəsinə baxış keçirilərkən, satış məqsədi ilə avtomobildə daşıdığı küllü miqdarda heroin və tiryək, eləcə də 200 qrama yaxın metamfetamin aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi başlanılıb və Emil Mamedov barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.